kombilərdə su daşmalarının səbəbləri haqqında video çəkmək qərarına gəldik. Səbəbi isə kombimizin daşaraq evi su basması oldu. Biz də qərara gəldik ki, belə bir video çəkək ki, bu problemlə rastlaşanlara məlumat olsun, kömək olsun. Kombilərin su daşırmasının, su axıtmasının bir çox səbəbi ola bilər. Bu səbəblərdən evdə özümüzün aradan qaldıra biləcəklərimizi nəzərdən keçirək. Bu səbəblərdən biri təzyiqin, barın artması ilə su daşması, su doldurma çarının tam bağlanmaması səbəbindən ola bilər. Yəni təzyiqi barı artırmaq üçün istifadə etdiyimiz açarı mexanizmanı tam bağlamadıqda su daşmağa başlayır. Təzyiq artır və su daşır. Qeyd edək ki, bu mexanizma ilə işləyərkən suyu yavaş-yavaş doldurmaq lazımdır. Həm də açarı bərk sıxıb boşaltmaqla sıradan çıxara bilərik. Kombinin su axıtmasının digər bir səbəbi isə xüsusilə yağışlı, şaxtalı havalarda kombinin yanmadan ayrılan, yanmadan çıxan tüstünün xaric olunması üçün nəzərdə tutulmuş borunun mailliliyi ola bilər. Əgər borunun mailliliyi evə tərəfsə, borunun tərləməsi və yaxud yağış suları kombinin içindəki fana tərəf axmağa başlayır və kombi su axıdır. Fan sıradan çıxır, su dolma deposu sıradan çıxır və axıtmağa başlayır. Ona görə də kombini quraşdıran zaman bu amillər nəzərə alınmalıdır. Bizim kombinin su daşırmasının səbəbi öncə qeyd etdiyim səbəblərdən heç biri deyil. Qeyd edim ki, bizdə mərkəzi istilik sistemi kombinin sistemlərinə, yəni atap liniyalara qoşulur və dövr eləyir. Buna görə də mərkəzi istilik sistemindən gələn su kombiyə daxil olmamalıdır. Buna görə də kombinin çıxışlarında vintillər, açarlar var. Bu, bizim kombidə olan açarlar sıradan çıxdığına görə mərkəzi istilik sisteminin suyu, antivirizli suyu kombiyə dolmağa başlayıb və kombini sıradan çıxarıb kombi su daşdırıb. Yaxşı ki, biz bunu vaxtında hiss elədik və vintini açarı təmir etdik. Kombi işlək vəziyyətə qayıtdı. Ancaq dediyim səbəblərdən, kənar səbəblərdə mütəxəssisə müraciət eləmək mütləqdir. Vintillərdən kombiyə daxil olan suyu bağlayaraq, kombidəki bütün suyu xaric edərək mütəxəssis çağırmaq və mütəxəssisi gözləmək lazımdır ki, mütəxəssis kombidəki problemi araşdırsın, tapsın və aradan qaldırsın.